Qətərdə keçirilən cüdo üzrə dünya çempionatı Azərbaycan komandası üçün o qədər də uğurlu keçmədi. Bütün çəki dərəcələrində, bəzilərində hətta 2 nəfər olmaqla təmsil olunmasına baxmayaraq, tatami ustalarımız cəmi 1 medal qazana bildi. Yalnız 100 kilograma qədər çəki dərəcəsində milliləşdirilmiş idmançı Zelim Kotsoyev bürünc medalın sahibi oldu. Halbuki milli komandamız yarışa böyük ümidlərlə yollanmışdı. İl boyu Grand Prix və böyük dəbilqə turnirlərində əldə olunan nəticələr də milli üzvlərindən uğurlu nəticə gözləmək üçün zəmin yaradırdı. Ancaq Azərbaycan cüdoçularının dünya çempionatlarındakı sindromu bu dəfə də təəssüf ki, davam etdi. Maraqlıdır ki, komandamız beynəlxalq yarışlarda yalnız mundiallarda əmşə çətinliklə üzləşir. Təsadüfi deyil ki, indiyə qədər 2 olimpiya çempionumuz olduğu halda dünya çempionatlarında yalnız bir dəfə təmsilçimiz fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Bu da 2013-cü ildə Elxan Məmmədovun Braziliyada qazandığı tituldur. Həmin vaxtdan 10 il keçməsinə baxmayaraq, Azərbaycan cüdoda dünya çempionu yetişdirə bilməyib. Bəs problem nədir? Uzağa getməyək, qonşu Gürcüstanın son illərdə dünya çempionluqlarını ardıcıl qazandıqları vaxtda bu idman növündə yaxşı ənələrə malik Azərbaycanda niyə belə idmançılar yetişmir? Cüdo Federasiyasında rəhbər dəyişikliyindən sonra insafən bu idman növünün inkişafı üçün çox işlər görülür. Hətta federasiya idarəçilik baxımından bəlkə də ölkədə ən yaxşılardandır. Yerli mütəxəssislərin demək olar ki, hamısı üçün yaxşı şərait yaradılıb. Üstəlik, xaricdən milliyə baş məşqçi də dəvət olunub. Digər ki, bunun nəticələrə hələ də ciddi bir təsiri yoxdur. Qoy Grand Prix və böyük dəbilqə yarışlarındakı nəticələr heç kimi aldatmasın. Çünki nəticə üçün əsas meyar dünya çempionatı və olimpiya oyunlarıdır. Həmin yarışlar baxımından isə öyünə bilmərik. Əsas məqam odur ki, hazırki nəslin cüdoçularının bir çoxu artıq limiti doldurub. İstər Məmmədəli Mehdiyev və ya Hidayət Eydarov, istərsə də Murad Fətiyev və başqaları. Legionerlərdən ümumiyyətlə danışmaq yersizdir. Çünki onlar gəldi gedərdi. Neçə illərdir biz onların əvəzinə özümüzünkiləri yetişdirə bilmiriksə, bu artıq başqa söhbətin mövzusudur. Hələ ki, söhbət yerlilərdən gedir. Qətərdəki əsas medal ümidlərimizdən olan Hidayət Eydarov bugün yeni qaydalara riayət etməyərək cəza alıb uduzursa, deməli yeni nəfəsə və ya nəsilə ehtiyacımız var. Onlar isə var, çünki dəfələrlə gənc və yeniyetmə komandalarımızın dünya və Avropa çempionatlarından 2-3 kolleksiya medallarla gəldiyini görmüşük. İndi əsas məqsəd həmin cüdoçuların səviyyələrini artırmaq şərti ilə əsas komandaya inteqrasiyasını təmin etməkdir. Əgər nəsil dəyişikliyini lazımı səviyyədə həyata keçirmək mümkün olsa, müəyyən perspektivlər yarana bilər. Yox, əgər yenə eyni tərzdə davam ediləcəksə, dünya çempionatı və olimpiadaları Zelim Kotsoyev kimi legionerlərin minnətlə qazandığı medallarla başa vuracağıq. Qarşıda isə Paris olimpiadası gəlir. Fransa paytaxtında uğur qazanmaq isə hazırki şərtlərlə heç də inandırıcı görünmür.